Hər birini salamlayıram. Yeni videomuzda xoş gördük. Bugünkü videomuzda sizlərə internetdən pul qazana biləcəyiniz müxtəlif üsullardan birini göstərəcəm. Deməli biz burada heç bir yatırım etmədən istədiyimiz qədər pul qazana bilərik. Yəni bu saytdan pul qazanmaq asandır. E, deməli videomuzun daxilində ümumiyyətlə məsələn burdan pul qazanmağın məntiqi olsun və ya burada e, məsələn pulu qazandıqdan sonra bu pulu çıxarmaq olsun. Bunun kimi üsullardan bəhs edirəm mən. E, siz də videonun sonuna qədər izləyərək qaldı buradan pul qazanmağa başlay bilərsiniz. Əhəmdə bundan başqa belə bir şey deyim. Yəni bildiyimiz kimi mən Kompas hər gün sizə istər telefonla, istərsə də kompüterlə pul qazana biləcəyiniz müxtəlif üsulları paylaşıram. Məsələn, burada qazanc üsulları çoxdur. Saytlar var, oyunlar var, məsələn, burada mining var, coinlər alıb satmaq var. Yəni hər bir üsul paylaşıram ki, siz internetdən pul qazana biləsiniz, yəni onlayn. Siz də məsələn daha çox qazanclı və ya xod daha düzgün yollar tapmaq üçün kanalımıza abunə ola bilərsiniz. E, deməli baxın, bizim bugünkü pul qazanma üsulumuz budur. Biz burada oyun oynayıb pul qazana bilərik. Yəni məsələn, burada bir ay ərzində bizim puldan bir 30-40 man qazanmaq olar, hətta bəzən daha artıq. İndi bundan bəs edirəm mən. Yəni bu oyun yenidir, çox adam eş bilmir. Deməli adı Ethereum Blast-dır. Yəni Ethereum coinini biz bilirik, dünyanın belə deyim ən məşhur coinlərindən biridir. Dəyəri desən Bitcoin-dən sonra ikinci yerdə olmalıdır. Burda mən də bunu birinci səfərdə istifadə edirəm. Yəni oyunu yükləmişəm, ilk dəfə də giriş elib istifadə etməyə başlayıram. Baxın, bir də nə ə, ən üstdə Get Started var. Buna vurdum və burada məsələn Facebook olar, Google olar. Bunların davam eləməlisiz. Amma bir şeyə fikir verin. Bizim burdakı hesabımızdan Coinbase-də olan hesabımız eyni olmalıdır. Yəni çünki biz burdan pulu Coinbase-ə çıxarırıq. Deməli mən Google-la davam edirəm. Ə bunun kimi oyunları biz görmüşük. Məsələn, bunun Bitcoin belə istifadə var, Bitcoin blok var. Yəni bu da ki, Ethereum də onun. Yəni onun Ethereum versiyasıdır. Play deyirəm. Deyirsən, bizə birinci reklam gəlməlidir, reklamdan da sonra ki, e, bizə oyuna yönləndirməlidir. Aha, bax, reklam verir. Yəni oyunun qazançı da bunlandır. Reklamdan sonra e, bizə oyuna verir. Hər oynandanda məsələn bizə 1 sent, 2 sent pul verirlər. Yəni mən demirəm burdan siz gün ərzində 5 manat, 10 manat qazanırsınız, belə bir şey yoxdur. Amma yəni ən azından əlavə qazanc kimi bir ay ərzində yəni yaxşıdır. Məsələn, hər birimiz bu tipli oyunları oynayırıq da, yəni düzdür, məsələn, yolda olanda, beklendə, nə bilim, e, boş vaxtımızda bu kimi oyunlar oynayırıq. Elə yəni ondan sonra gəlin, e, bu tipli oyunlar oynayın ki, pul qazandıran oyunlar. Sizə bir xeyir olmuş olsun. Lap belə deyim, minimum ölü yerindən 5 manat belə qazansanız, sizin üçün yəni yaxşı bir şeydir. Yəni biri var elə belə oynayır, biri də var ki, həm oynayırsınız, həm də sizə pul verir. Yəni də bundan artıq nə istəyirsiniz? Çox adam məsələn var, gəlir deyir, heç hə, yox, bu nə bilim, yaxşı oyun deyil. Ay, nə bilim, pul az verdi. Yəni bir oyundur. Bu bizə hər ay 500 manat verəsi deyil. Baxın, oyunun məntiqi deməli budur. Deyir ki, iki dənə yan-yana olanları seçməlisən. Hə, bildim, asan bir şeydir. Yəni bu balaca uşağa da versək, yəni uşaqdığın eləyər. Yəni lap, yəni uşaq varsa verin oynasın, həm özü oynayır, həm də sizə pul qazandırır. Yəni təbii ki, amma çox verməyin. Deməli, baxın, eyni olanları seçirəm yan-yana iki dənəsini. E, burada bir dəyə elə boş-boşuna seçirəm. Qırmızıları tapbalıq əsas. Bir də ki sarıları. Demə sarlar tapdım. Aha tamamlandı. Baxın sağ üstdə görsənir. Yəni deyir ki, hansılar tap balsın. Deməli, bunları bitirdim. İndi baxaq görək bizə nə qədər coin verir. 3 e, ulduz oldu. Coindəki 23 mallar yəqin ki. Hə, 2324. Deməli, gündəlik bir yarım saat falan məncə oynayın, ən azından sizə bir xeyir olsun. Mən 3-4 dəfə oyun oynayım, sonra burdan çıxarış eləyək. Yəni burdan çıxarış eləyən zaman dək bizim e, coin based adresimizə baxın bura pul çıxarmaq olar. Yəni o da ki, Binance kimi bir cüzdandır. Yəni bir elektron cüzdan və ya xodsunu borsa deyə bilərsiniz, fərqi yoxdur. Ora yenə yəni, çıxarış olur. Yəni e, bundan başqa, yəni bu oyunlar kimi videomuz çoxdur, bəlkə bir 10-a yaxın videomuz var. Yəni o Bitcoin blokdu, Sweet Bitcoin'di, Bitcoin dey, Bitcoin Blastdi, sonra Bitcoin Pop falan var idi, elə bir şey idi. Yəni bunun Bitcoinlə olan versiyalarını paylaşmışam mən. Onları izləyə bilərsiniz. Bu da ki, yəni yeni bir pul qazanma məhsuludur. Baxın, deyir yaşılları bir də sarılar tap balsın. Əla. Deməli, burda nə oldu? Hə. Sarılar da səsəcək. Eee, nə qaldı? Deməli, yaşıllar qaldı, bir də sarılar. Əla. Hamsını bitirdim. İndi burda eee, hardasa bir iki dənə də oyun oynayım. Məsələn, bir 10 minnə falan çox olsun pulumuz. Sonra çıxarış edeyim. Yəni bu yəqin ki 5-10 sent pul eləyər, yəni ümumiyyətlə oynadığımız oyunlar. Çünki belə deyim də sizə, burdan hər gün yarım saat oynasanız, bəlkə də biz daha artıq, yəni bir ayın sonunda siz normal qazanc eldi edə bilərsiniz. Nə bilim 20, 30, 40 manat, yəni belə bir şeylər. Da yoxsa burdan düşünməyin ki, siz elə bir günə nə bilim 50 manat pul qazansınız, elə bir şey nə ağzınıza gətirməyin. Çox pul qazanmaq olar, yəni dediyim kimi lap gündəlik 50 manat qazanmaq olar, amma nə ilə? Kriptovalyuta ilə, mining-dən. Yəni bu iki yolla qazanmaq olar. Yəni də bunun üçün də pul qoymaq lazımdır ən azından bir 300-400 manat pul qoymalısınız. Belə elə bilirsəz, el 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 hə, yəni mən videolarımı paylaşım, onu da paylaşıram, mayninglə əlaqəli, kriptovalyuta ilə əlaqəli. Amma yəni baxıram ki, izləyənlərin 95% yəni pul qoymaq istəmir və yaxud yəni pul qoya bilmir. Onlarda qınamıram. Ona görə yəni elə bu tip oyunları paylaşıram. Bir də ki belə bir şey deyim, bu gün ayın neçəsi oldu? Bu gün ayın 4-ü. E, Səbahdən səhəsiz sabah bunu izləyirsəz, o heç e, səhətdən sabahtan... Ha, hə, sabahdan mən kursun videolarını paylaşaram yavaş-yavaş. Yəni bildiyimiz kimi bizim o kriptovalyuta kursumuzum. Demişdim -demi ki, bəs pulsuz paylaşasam sizə, YouTube-dan izləyə bilərsiniz. Yəni belə deyim, normalda kursun dəyəri 34 manatdır. Amma yəni onu pulsuz paylaşıram ki, yəni hər kəs ən azından faydalanıb bilsin. E, siz də izləyirsiniz, yəni baxırsız və yaxud siz təklifiniz olar birdən kursa əlavə eləmək, əlavə eləmək istədikləriniz olar. Onlar da mənə deyərsiz. Yəni bəcəli məsələn mənim yaddan çıxanlar da mən əlavə edeyim ki, yəni daha çox insanlar faydalanıb bilsin. Deyəsən bir şeyi unuduram, kurs da demərəm. Ən azı nə yəni isə mənə xatırladın ki, mən onu yəni əlavə edeyim video kimi. Bir 5 dəqiqəlik, 6 dəqiqəlik video ilə onu çəkin, paylaşım. Yəni bilədim də əksiklər deməyə istəyirəm. Nə ki, əksikdə onlar mənə yazsın, mən onu da paylaşım. Ki yəni hamı istifadə edə bilsin. Deməli, burada hardasa 11.000-ə yaxın koin topladıq. İndi burada mən e, gəlim pul çıxarım. Yəni pulla çıxan mağazanın da çətin bir şey yoxdur burada. Baxın, elə sağ üstdə komplekt var, buna vurdum. Deməli, ə, bu qədər dəyər Bitcoin-ə göndərildi. Bir dəqiqə, bəs axı niyə bizə Ethereum göndərmədi, Bitcoin göndərdi? Onu bilmədim, amma yəni bizə bu qədər Bitcoin göndərildi, təxminən 2-3 2-3 sent dəyərindədir bu Bitcoin-dəki. Bu qədər. Yəni belə, oyunun məntiqi budur. Baxın, burada Mor Games-ə baxsaq biz, ə, bu tətbiqin digər oyunlar da var. Yəni baxın, bunları mən göstərmişəm. Bitcoin Food Fight-dır, Bitcoin Bless-dir, Solitaire-dir, e, Block-dur. Bunu göstərməmişəm. Bir dəqiqə açılım göstərim. E, Burdakı bu sözlər var, ha, bizdə də var. Məsələn, sözləri tapırıq. Həmin onun e, nədir bu? Ha, əllah, e, bunu da mən göstərərəm. Yəni çox çətin bir şey deyil. Bunun kimi başqa bir oyun var idi, o digər coin-i verirdi. Amapunun Bitcoin ilə olan versiyası da var imiş. Bunu da paylaşaram. Yəni bəlkə kimsə istifadə etmək istəyər. Yəni elə e, taparsınız özünüz də burada sözləri və pul qazanarsınız. Belə mən bundan skrin eləyim ki, yadda qalsın. Sonra sizə paylaşmaq üçün. Yəni özünüz onsuz buradan baxasınız, taparsınız bunu. Yəni əsmən göstərməsəm də buradan yükləyə bilərsiniz özünüz. Mənim göstərməyim çox vacib deyil. E, Video bizim məntiqi belə idi. Bilək ki, bir şey dedim sizə. Əgər məsələn bu coinləri pula çevirə bilmirsinizsə, yəni məsələn deyək ki, mən buradan e, Bitcoin qazandım. Cənnələ oyun oynunu göstərəm sizə. Yəni burada oyunu oynaya, arxa planda keçsin. Məsələn deyək ki, mən burada Bitcoin qazandım, düzdür? Coinbase adresimə çıxarış etirdim. Və bir ayın sonunda məndə məsələn bir 15 manatlıq, 20 manatlıq Bitcoin var. Əgər bunu özünüz pula çevirə bilməsənsiz, yəni kartınıza göndərə bilməsənsiz, mənə yazın kömək edeyim. Yəni əsl tək Bitcoin yox. Deyək ki, siz hər hansısa bir saytdan, nə bilim, e, Tron coin-i qazanmısınız və ya höcə coin qazanmısınız. Yəni bu coin-ləri qazanmısınızsa, əgər pula çevirə bilmirsinizsə. Mənə yazın, kömək edəyim. Amma yenə yəni də 20 qəplik, 30 qəplik yoxdur. Ən azından bir 3-4 manatlıq olsam, hə yəni mənə yazın. Məsələn, siz coin göndərirsiniz mənə, mən də onun qarşığını manat kimi sizin kartınıza ödəyirəm. Yəni də bunun artıqda mənə nə tə kömək edirəm sizə. Hər bir köməklik verirəm. Tema də burda bunları da bitirək və videonu yekunlaşdıraq. Yəni çox uzun tutmaq istəmirəm. Qırmızılar getdi. Burada nə qaldı başqa? Hə, bir də nə yəni qırmızıları tapbalıq biz. Aha, vəsalam. Yəni bu kimi heç oyun bizim bir dəqiqə vaxtımızı almır. Gündəlik bir yarım saat oyundan, yəni məncə bir aneksonda yaxşı qazanclar əldə edə bilərsiz. Eee, videomuz belə idi. Eee, nəsə yəni bundan başqa bir sualınız varsa, Əmiyəsə bu oyun haqqında olsun və ya burada pul qazanmaqla bağlı, pul çıxarmaqla bağlı. E, yenə sorsa bilərsiniz məndən. Və ya xod e, gəlin bizim Telegram qrupu qatılın, qrupda verə bilərsiniz suallarınızı. Hər birinizə köməklik etməyə çalışarıq.